şiddətli yağış və kənd təsərrüfatı sahələrinin suvarılması üçün Dəymədərə kəndi yaxınlığından keçən Qalaçay çayından ayrılan suyun daşaraq kənd ərazisinə tökülməsi yolları dağıdıb, həyətyanı sahələrə ciddi ziyan vurub. Xüsusilə kəndin şimal hissəsində olan tərəvəz və fındıq bağları su altında qalaraq dərin lil qatı ilə örtülüb. Axşam yağan dəhşətli yağış kəndin ortasına düşüb. Yollar bu vəziyyətdədir lil. 10 nəfərin həyətini, fındıq bağını, yonca sahəsini, hətta tərəvəzini bir gün sabah ondan dərib yiyəsi idi. Bu sahələr tamamilə sıradan çıxartmışdı. Fəsadlarla əlaqədar Padar kənd icra nümayəndəliyi aidiyyatı qurumlara xəbər verib. Dərhal əraziyə suvarma sistemləri idarəsinin texnikaları və canlı qüvvələri cəlb olunaraq ərazidə təmizləmə işləri aparılıb. Dəymədərə kəndinin yuxarı hissəsini sel düşən ərazidəyik. Təbii fəlakətin nəticələrini aradan qaldırmağa çalışırıq. Amma belə yaxşı baxdıqda görürük ki, bu kənd əhalisinin havaların quraqlıq keçməyindən istifadə edərək bütün su mənbələri kəndə yönətdiklərinə şahidi oluruq və hər bir belə təbii fəlakət baş verdikdə bunun qarşısını almaq qeyri-mümkün olur və son nəticədə kəndə ziyanlıq dəyir. Qeyd edək ki, hazırda Qalaçay çayında sel təhlükəsinin qarşısını almaq üçün işlər davam etdirilir. Texnikaların köməyi ilə suyun yönü dəyişdirilir, çay sahilində istinad divarları tikilir. İlkin Akif, Baku TV.